Assalamu alaikum, hürmet televizyon köyücüler. Dünya Uyghur Qurultiyi doğru televiziyəsi kündilik xəvərlər pirugrammisiga xoş gəldiniz. Mən Hidayət Musacan. Bugün 7-ci ayının 9-cu günü cümə. Həmmənglərin bugünkü mübarək cümə günü xeyirlik bolsun. Əziz görünmələr, tövəndə diqqətinizlə bugünkü xəvərlər pirugrammisinin təfsilatı da bolsun. Dunya Uyghur Qurultiyinin reisi Dolqun Aysa Efendi 8-ci iyul günü istansımız arqalıq səfərbərlik nutqı ilan qılıb, çət əllədi yaşavatqan bütün Şərq Türkistanlıq qeyrindaşlarımızını bu yıl 9-cu ayının 10-cu günüdün 13-cü günü gücə, yəni Londonda çakırladığan Xəlqara Uyghur Sud Kollegiyasının 2-ci qetimliq sotunu Müstəbit Xtay Hakimiyyətinin xalqımızga yürgüzüvatqan irqi qırğınçılığı və başqa cinayi qılmışları haqqıdagi dəlil isbatlar bilan təminləşkə və sotunun muvaffaqiyyətlik ötküzülüşü üçün maddi cəhətdən yardım berişkə çaqırdı. Dünya Uyğur Qurultiyinin təşəbbüsü və ərzi bilan ötken ili 9-cu ayda qurulğan Xalqara Uyğur Sot Kollegiyasının tuncu sotunun Müstəbit Xitay Hakimiyyətinin şunçı qatıq besimi, ucumi, təhdidi və buzğunçılığa qarmasdan 6-cı ayının 4-cü günüdün 7-cü günü gücü Londonda muvaffaqiyyətlik halda ötküzülgənlikini, sotdan kin Dünya Uyğur Qurultiyinin məxsus təqdirləş yığını ötküzüb, tuncu qetimliq sotda guvaqlıq bəgən şahitlarımızğa və sotqa maddi cəhətdən yardım bəgən təşkilat və şəxslərimizgə, yəni şundaqlı şahitlarımızın ərznamələrini rədləş və tərcümə qılış xizmətlərgə xalis yardım bəgən vətənpərvər qeyrindaşlarımızğa bütün xalqımız namidan alahida minnətdarlıq bildirgənligini xatırlatıp ötken Dolqun Aysa Efendim, Xalqara Uyğur Sud Kollegiyasının tuncu qetimliq sotdığı 24 nəfər Şərq Türkistanlıqının guvaqlıq berişkə təklif qılınğanlıqını, oldimizdagi 2-nji qetimliq sotqa yana yangi guvohchilarning taklif qilinadiganligini, shuning sotda guvohlik berishni orzu qiladigan qarindoshlarimizning 7-nji oyning 25-nji kunigacha bo'lgan oraliqda o'zining arznomasini Dunyo Uyg'ur Qurultiyiga yoki Qurultiyning havolasi bilan sotni dalil isbot bilan ta'minlash xizmatiga mas'ul bo'lgan markazi Norvegiyadagi Uyg'ur adliya arxiv omboriga topshirib berishga chaqirdi. Dolqun Aysa Efendim safarbarlik nutqi yana Xalqaro Uyg'ur Sud Kollegiyasining umumiy iqtisodiy chiqimining dastlabki qadamda 480 ming Amerika dollari deb mo'ljar qilinganligini, afsuski Xitoyning tahdidlari favqulodda kuchlik bo'lgani uchun sotda guvohlik beradigan shohidlarning bexatarligini ko'zda tutib, sot o'tkazilgan saroyning butunlay sot uchunlik qirolanganligini va ko'plagan omonlik saqlash xodimlari va tibbiy xodimlarning taklif qilinganligini, yani şundaqlı koronavirusu səbəbidən Angliya hökuməti tərəfindən yolğa qoyulğan karantin tüzümüge asasən, şahitlarının sot içilişdən bir həftə burun Londonga kelişke məcbur boğallıqını. Gerçi sotçılar heç qandaq həq tələb qınmay xalis halda xizmət qığan bozumu, amma yanılı sotnın çıqımı əslədiki mülkərdən işib gitib, aldımızdiki 2-ci qeytimliq sot üçün yana 90 min Amerika dollarıqı ciddi ihtiyaç tuyulu vatqallıqını bayan qıldı və muhacirətki Şərq Türkistan təşkilatlarını həm vətənpərvər qeyrindaşlarımızını 8-ci ayının 10-cu günügə qədər bu boşluqını toldırış үшін ықтисади жәттін жидді ярдан берішке чақырды. Dünya Uyghur Qurultiyinin havalisiga asasen Uyghur Sud Kollegiyasini guvohchi va dalil isbotlar bilan ta'minlash xizmatiga mas'ul bo'lgan markazi Norvegiyadagi Uyghur adliya arxiv omborining direktori Baxtiyor Umar Efendim, Turkiyadagi Dünya Uyghur Qurultiyi vaqfi bilan birlikda bugundan e'tiboran Turkiyada 9-cu ayda Londonda o'tkazilgan 2-ci qetimliq Uyghur sotiga dalil isbot to'plash xizmatlarini rasmiy boshladi. Turkiyada London sotiga guvohlik berishni orzu qilgan qarindoshlarimiz darhol Turkiyadagi Dunyo Uyg'ur Qurultiyi vaqfining raisi Abdurashid Abdulhamid Efendi bilan bevosita aloqalashib o'zini tizimlasa bo'ladi. Sotqa iqtisodiy jihatdan yordam berishni orzu qilgan tashkilot va qarindoshlarimiz tovandagi telefon nomori orqali Dunyo Uyg'ur Qurultiyi markaziy ishxonasi bilan bevosita aloqa qilsa bo'ladi. Aloqalash nomori 0049 89 54 32 19 99. Belgiya parlamenti bu yil 6-cı ayının 15-cü günü Xitay hakimiyyətinin Şərq Türkistanda Uyğurlarına asas qılğan yerli xalqlərə qarşı yürgüzüvatqan qılmışlarını rəsmi yusunda irqi qırğınçılıq deb qəbul qilish haqqında birdek fikirgə kelgan və bu vaqtki rəsmi qərarını keyinki qitim ötküzülədigan simvol xarakterlik ovozğa qoyuş mərasimindən keyin dünyaya jakarlaydığanlığını elan qılğan idi. Bu vaqtki ovoz beriş mərasimi 7-ci ayının 8-cü günü Belgiya parlamentində ötküzüldü və 125 ovozdan qoşulışı 12 ovozning huquqidan voz kechishi bilan rasmiy ma'qullikdan o'tdi. Belgiya parlamentida Uyg'ur irqiy qirg'inchiligi haqida ovoz berish marosimi o'tkazilayotgan daqiqalarda Belgiya Uyg'ur jamiyati Uyg'ur irqiy qirg'inchiligi haqidagi qaror loyihasini qo'llab ovoz bergan parlament a'zolariga madad berish va 5 iyul urumchi qirg'inchiligining 12-nji yilligini xotirlash maqsadida Bryusselda zo'r ko'lamlik namoyish o'tkazdi. Lager şahitlerimizden Kalbi Nursadı Hanım'ı Gollandiya'dan alayıdan Brüksel'e kilip namayışçılar sepidin oran aldı ve arkadan Belgiya parlamenti de ötküsülgen avaz beriş murasımıgı katnaştı. Belgiya Uyghur Cemiyeti'nin reisi Abdullah Emaru Efendim'nin bevasta riyasetçiliği de ötküsülgen namayışka, Belgiya'da yaşavatkan Uyghurlardan başka yani Belgiya parlamenti de Uyghur irqi qırğınçılığı haqqadaki teklif layihasını hazırlap otturgu koygan Belgiya Yeşillar Partiyasının vekili Samuel Kogulade Efendim.
Belgiya Sosial-Demokratlar Partiyasının vəkillərdən bolub cəmi 150-ə yaxın kişi qatnaşqan bolub, Belgiyadakı hər qaysı taratqolanın muxbirlərimi nəq meydandan xəbər bədi. Belgiya parlamentinin əzası, Uyğur xalqının səmimi dostu Samuel Kogulati əpəndi başdan axırı Uyğur namayışçılar bilən birgə boldu və namayış cəriyanda qığan sözü də, müstəbit Xitay hakimiyyətinin Uyğur xalqı üstüdən yürgüzüvatqan irqi qırğınçılıqını qatdıq əyibləş bilən birgə, demokratik əllənin Uyğur irqi qırğınçılıqı haqqıda pəqatlə qarar çıxırıb qoyuş bilənlə çəklinib qanmay, Xitayının bu xil vəhşilikini tosub qiliş üçün ciddi hərəkətkə ötüşkə çağırdı. Samuel Kogulati əpəndi namayış cəriyandı yəni lagır şahidi qalbınırsıdı xanım bilən mu ayrım əhvalışıb, onun Belgiya parlamentidə bəgən qovaqlıqı üçün rəhmət etdi. Dunya Uyğur Qurultiyinin rəisi Dolqun Əysə əpəndi mu bu münasibət bilən bugün istansımızqı qıqan sözü də, Belgiya parlamentinin Uyğur irqi qırğınçılıqı haqqıdakı 8-ci iyul ağan rəsmi qararını qızğın alqışlaydıqallıqını işbadə qılış bilən birgə, bu qarar layihəsini hazırlıb sunğan və onun Belgiya parlamentidə qobul qılınışı üçün intayın köp küsərib qıqan, Uyğur xalqının qadirlik dostu Samuel Kogulati əpəndimgi bütün Şərq Türkistan xalqı namıdın çəksiz minnətdarlıqını bildirdi. Әлгі тонылған ұйғыр сияси пағалетчілеріміздің Рошан Аббас ханым тәріпіден бейвасты құрылып ақты пағалет еліп беруатқан ұйғыр әркеті тәшкілаты, баштабы Вашингтон шәргі жайлашқан Дуня демократия әркеті органының 2021-й иллық демократия жасартығы ихтарам мукапатығы лайық көрілді. Бұ мукапатқа ерішкелі арысыды яны әркен тибет оқуғычылары тәшкілаты білен Хонконы күздіш тәшкілаты маба. Uyghur Hərkisi Təşkilatının rəisi Roşan Abbas xanım bu münasibət bilən ilan qığan bayanatı da, bu mükafatını Şərq Türkistanlıq qeyrindaşlarımızğa və ulanın Xitayğa qarşı təvrənməs rohiğı beyğişləyimiz. Bu şərəb milli davayımız üçün pidakarlıq körüstüvatqan qeyrindaşlarımızğa, ezilivatqan millətimizgə, lagırladiki beguna qeyrindaşlarımızğa və barca əziz şəhidlərimizgə mənsub dəb körsətdi. Dunya Demokratiya Hərkiti Organının 8-ci iyul günü demokratiya cəsarətigi ihtiram mükafatını tarqıtış mürasımıqı köpsandiki xalqaralıq kişilik hüquq təşkilatlarının məsulları, parlament əzaları və dövlət ərbabları toru arqılıq iştirak qıldı. Avropa parlamentinin əzası Ana Gomis xanım mükafat tarqıtış mürasımıda qığan sözü də, özünün sosializm və diktator hakimiyyətlərinin qabahitini bəkmü yaxşı çünüdəqallıqını. Bu cəhətdə Uyğurla, Tibətlə və Hongkong demokratçılarının tolumu cəpalıq kürəş bilən məşğul boluvatqallıqını alayıda təkidlədi. O sözünün davamıda 2021-ci illik demokratiya cəsarətiki ihtiram mükafatının dəl əni şu səbəblədən Uyğur, Tibət və Hongkongluq pahaliyyətçilərinin ötkən bir nəc yıldın buyan zic iştipaqlaşıb, Xitay hakimiyyətinin demokratiyanı boğuş orunuşlarqa qarşı birlikdə mörünü mörüge tirəb kürəş qılıçdək rohiyyə ilham veriş üçün Uyğur hərkiti. Erkin Tibet okuguçları ve Hong Kong'u küzdüş teşkilatları ortak takdim kılınışıgı yüksek baha bədi. Şunundak bu vaxtiki sözü de Şarkı Türkistan'da demokratiya ve kişilik hukuk eğir derecede depsende bub kagan idi. Әмділікті біз 1 миллиондың артық ұйғырның лагырлағы қамылып болғалықаны, Тибеттіке әхвалының ямалыш меңіватқалықаны, Хонконгдіке демократияның босы пүтілей түгешкәлікіні көрі ватымыз деді. Uyghur Hərkisi Təşkilatının xadimlərdən Jolie Millsapmı bu vaxtı söz qılıb, Uyghur Hərkisi Təşkilatı 2017-ci ili 4-ci dekabrda qurulğandan buyanqı pahaliyyətlə haqqıda qısqıçı məlumat bədi. Şunadak özlərinin Uyghur cəmiyyəti duş kilovatqan reallıqına aşkarlaş həmdə bu vaxtdiki düşəncini umumlaşdırışda, dünya miqyasədə tegişlik tırışçallıqlarını körsətkəlləkini. Bolubmı yaşlanı bu məsilə haqqıda oylunuş həmdə bu reallıqı qarşı öz məcburiyyətini ada qılışqı yetekləb kəgəllikini bayan qılıb, bu cəriyəndə izcil Tibet, Hongkong təşkilatları bilən birlikdə pahaliyyət qıb kəgəllikini. Bunun da həqiqətən mü kollektivnin rol yaxşı cari boğallıqını təkidlədi. Uyğur Hərkisi Təşkilatının rəisi Roşan Abbasmı mükafat tapışır biliş münasibəti bilən məxsus söz qaldı. O sözüdə bu mükafatını demokratiyaya təşna boluvatqan Uyğur xalqıqı vakalətən tapışır vaqallıqını təkidləş bilən birgə, özlərinin ən dəsləb yaşlı və ayallarını mərkəz qıb pahaliyyət başlıqallıqını. Şunundak bu cəriyəndə teybətliklə, Hongkongluqla qatarlıqla bilən mı zic həmkarlaşqallıqını. Bu arqılıq texımı köp kişilərini bu səbkə gəlib qıqallıqını sözləb gelib, biz texə əmdi iş başladıq. Biz qat'ilik bilən alğı qarıb silcəyimiz. İşinimiz ki, texımı köp kişilər bu səbkə qoşuludu həmdə həqiqət namayan boludu. Biz bu yoldan hərgiz mu çekinməyimiz dedi. Örümçi qırğınçılığının 13-ci illiqi münasibəti bilən Kanada Şərq Türkistan Birliki tərəfindən 4-ci iyul yaşanma günü Torontoda ötküzülgən namayışdan keyin Kanada Şərq Türkistan Cəmiyyəti İdarə Heyətinin əzası Bilal Malik əpəndi Torontodun paytaxt Ottawa-ğa qarab piyada yürüş başlığan idi. Cəsur və pidakar oğlanımız Bilal Malik əpəndimnin bu piyada yürüşü bugün 6-cı günüge qadam qoydu. Bilal Malik əpəndim 450 kilometrlik bu musabini 7-ci ayının 19-cü günü tamamlab, paytaxt Ottawa-dakı baş ministerlik binasının aldığı yetib berişinə planlamaqda. 6 gündən buyan Bilal Malik əpəndi özünün Bilal Uyğur Malik degen nam bilən aşqan Facebook səhifəsi arqılıq, hər günü səpər üstüdəki təsirlik və qızıqarlıq sərgüzdəşdiləri haqqədəki videoluq körünüşləni odulluq tordaşları bilən ortaqlaşıb gəldi.
Onun bu vaqtda tarqatgan ko'rinishlari chat allada yashayotgan qarindoshlarimizning intayin zo'r olqishiga erishdi. Har qaysi allada yashayotgan qarindoshlarimiz Bilal Mallik apandimning bu xil pedagogligiga va jasoratiga obrin o'qish bilan birga, uning bu sharaflik va ahamiyatlik safarining muvaffaqiyati uchun duo qilishdi. Bilal Mallik apandi safar jarayonida kezib o'tgan shahar, yiza va qishloqlarda Uyg'urlarni va mustabid Xitoy hokimiyatining Uyg'urlar ustidan yurgizayotgan jinoiy qilmishlarini yerli xalqlarga anglatishni o'zining asoslik vazifalarining biri qildi. Uyg'urlar yashayotgan rayonlardan o'tganda ba'zi Uyg'ur qarindoshlarimiz uni qizg'inlik bilan kutib olib hol so'rdi. Yana ba'zi Uyg'ur qarindoshlarimiz xili yiroq shaharlardan kelib uning sepiga qo'shilib bir mahal yurish qildi. Yurish boshlab bir qancha kun o'tmayli Bilal Mallik apandimning putlari qopirib ishib ketgan bo'lsa-mu, ammo u 7-oyning 19-chi kuni poytaxt Ottovaga yetib berish planiga yetish uchun jasorat bilan safarini davomlashtirib kelmoqda. Kanada Sharqi Turkiston jamiyatining raisi Toyg'un Abduvali apandimning bildirishicha jasur va pedagog qarindoshimiz Bilal Mallik apandim bu qitimqi piyoda yurish jarayonida yo'l bo'ylaridagi shahar va yezilarning hukumatlarini ziyorat qilib, ularga Uyg'urlar masalasini anglatishga tirishdi. Bu qitimqi yurishning asoslik maqsadi Kanada hukumatidan Xitoyning Sharqi Turkistonda Uyg'urlarni asos qilgan yerli xalqlarga qarta rahimsizlikcha ilib berayotgan irqiy qirg'inchilikni to'sib qilish uchun Xitoyga qarta yanimi unumlik cheklash va jazolash tadbirlarini yo'lga qo'yishni va 2022 yili Beijingda o'tkazilgan irqiy qirg'inchilik olimpikini diplomatiya jihatidan boykot qilishni talab qilishdan iborat bo'lib, Bilal Mallik apandim Ottovaga yetib boradigan 5-oyning 19-chi kuni Kanada Sharqi Turkiston birligining o'rlashtirishi bilan Ottovadagi bosh ministrlik binosining oldida keng ko'lamlik norozilik namoyishi o'tkazildi va yuqorqi talablar Kanada bosh ministri Jostin Trudeau apandimga yetkazildi. Al-Jazira televiziyasi 8-ci iyul günü torbetide Uyghurlarının kimliki ve onun hazırkı vaziyeti haqqıda naiti kən gülemlik bir parça maqalı ilan qıldı. Xitaydaki asallıq millet boğan Uyghurlar haqqıda bilişki tegişlik işlam mavzusu da ilan qılınğan bu təpsili xəbərdə, xalqara cəmiyyət bilən Xitay otursidiki ciddiyçiliknin mənbəsi. Xitayının Şincandaki musulmanlar topuqa qaratqan basturuş siyasetini, aşqolluqa qarışdırış tədbiri dəb axlışı bilən xalqara cəmiyyətinin onu irqi qırğınçılıq dəb əyibləşi otursidiki toqunuşda körlü vatudu dəb yazılğan. Xəbərdə Birləşkən Dövlətlər Təşkilatının dokladı və başqa hüccətlər nəql keltürülüb, rayonda az digəndə 1 milyon Uyğurunun tutqun qılınğanlığı və yana az digəndə 2 milyon Uyğurunun hər xil qayt tərbiyələş lagırlarqa qamalğanlığı bayan qılınğan. Andın Uyğurlarının zadi kimliki, Uyğur ilinin tarixi, Şincan, yəni yeni çıqranın mənəsi, Xitayının atılmış terrorluqqa qarışdırış hərkəti və Uyğurlarının hazırqı vəziyyəti digəndək temalar boyunca Uyğur məsələsi ümumi cəhətdən qarab çıxılğan. Xəbərdə munula deyilgan. Xitayning rasmiy statistikalariga qaraganda 12 million Uyg'ur bor bo'lib, Xinjiang umumiy nopsining 20%ni tugidek tashkil qiladi. 1953 yildagi Xitayning Xinjiangga oid nops tekshirish sonliq ma'lumotlari to'liq emas bo'lsa-mu, ammo u Qashqar shahridagi 1 million 500 000 kishining 97% ning Uyg'ur ishkanligini, Xotandagi 700 000 kishining 99% ning Uyg'ur ishkanligini qayd qilgan. Dunya Uyghur Qurultiyining ilgiri surishchi Xitoyning ichi va sirtida yashaydigan Uyghurlarning soni taxminan 20 millionga yetadi ekan. Maqolada 1933 yili va 1944 yillari Uyghurlar mustaqil Sharqi Turkiston jumhuriyatlarini qurgan bo'lsa-mu, biroq Xitoyning bu zimini azaldan Xitoyning zimini deb ilgiri surib kelganligi, Uyghurlarning buningga qarishtirib kelganligi bayon qilingan. Bu vaqtda Amerikadagi Uyghur tarixiy tadqiqoti bilan shug'ullangan doktor Gardiniz Bo'ndon bilan Dorgilati qatorliq tadqiqotchilarning bolalari yer olgan. Onun diyan Xitay hükümetinin terrorluq və aşqolluqa qarşı hərəkət digən nam astıda Uyğurlarını bastırışı. Asimilasiya siyasətləri yürgüzüşü və aqibətdə hazır qədək erqi qırğınçılıq yürgüzü vatqallıqıdək Pakistla Avustraliya İstiriyyə Tətqiqat Mərkizinin dokulatı və başqa xəliqaralıq orqallarının dokulatları asasıda təpsili tonuşdurulğan. 8-ci iyul Pəyşəmbü günü İstanbulda Abdurim Ötkür İzləri namlıq ədəbiyyə sənət muhakimi yığını ötküzüldü. Bu muhakimiga Uyghur ədəbiyyatiga qiziqadigan ko'plagan yosh havaskarlar qatnashdi. Bu muhakimi yig'ini Istanbuldagi yozuvchilar jamiyatining yig'in zalida o'tkazildi. Yig'inda marhum yozuvchi Abdurhim O'tkurning Shvetsiyada yashayotgan navri qizi Zulhayat O'tkur, Uyghur ədəbiyyatı tadqiqotchilaridan Mahmudjon Yasin, yosh Uyghur shoiri Imran Sadoyi va muzikant Shohrat Nur qatorliq kishilar so'z qildi. Yig'in jarayonida Uyghur ədəbiyyatı va marhum yozuvchi Abdurhim O'tkurning ijodiyatlari to'g'risida tafsili muhokama olib berildi. Zulhayat O'tkur xonim Abdurhim O'tkurning ijodiyatlari to'g'risida to'xtalib o'tdi. U marhum yozuvchi Abdurhim O'tkurning 1980 yillarda iz uyg'ongan zamin qatorliq tarixiy romanlarni yozish jarayonida jopoliq izdanish olib berib, nurg'un material to'plaganligini. Qumul rayonida uzun amaliy tekshirish olib berib, Temir Xalifa va Xo'jiniyoz Hojim qatorliq milliy inqilob yetakchilari va ular boshliq qilgan qo'zg'alonlar to'g'riliq shohidlarning ko'p ligan bayonlarini un olg'uga ilib yiqqanligini. Bu jarayonda 200 donadan ortiq un olg'u lentisining to'planganligini bayon qilib o'tdi.
Yeğinde yaş şair İmran Sadayi merhum şair Abdurhim Ötkür'nün ız namlıq şiirini caranlıq diklamasiya kılıp, yeğin iştirakçılarının kızgın alkışıgı erişti. Zulhaya Ötkür hanım sözü de merhum şair Abdurhim Ötkür'nün xəjlə, xaylə, xəşlə digən şiirinin hazırkı zamanğımı uyğun kilidi qallakani. Şundaqlı bu şiirinin yeziliş ceryani həm arqı körünüşüdeki icinarlıq vəqəni sözləp ötdi. Ədəbiyyat tədqiqatçısı Məhmudcan Yasin Abdurim Ötkörünün 20-ci əsrdəki Uyğur ədəbiyyatıqı həqiqi rəvişdə vəkillik qılıdığan muhim yazğıçılarının biri işgəllikini təkidləb ötdi. O Abdurim Ötkörünün Mən Axbayraq Əməs digən şiirinin yizili səbəbi toğrısıda toxtaldı. Onun bildirişçə əyni vaqtı xeyli namı ba bir Xitay şairi Xan Tanrı çoxqısına Axbayraqı uxuşdub şiir yazğallıqı məlum. Bunundan qatlı qəzəblənən Abdurim Ötkür, şu vaqtda mən Axbayraq Əməs namlıq şiirini yizib çıxan ikən. Məhmudcan Yasin Abdurim Ötkürünün ayalı mərhum Xəlcəm Tiləşi və xanımdan nəql kəltürüb, bu şiirinin yizilişidiki arqı körünüşünü tonuşdurub ötdi. Yığın davamıda yaş şair İmran Sadayi muzika Şöhrət Nurunun ravab bilən tənkeş qılışı arqısıda Abdurim Ötkürünün mən Axbayraq Əməs digən şiirini caranlıq diklamasiya qıldı. Məhmudcan Yasin Əpəndi Abdurim Ötkürünün pütkül şiirlərinin xalqını ərkillikkə və hörlükkə çağırıb kəgəllikini. Hər bir eri misrasıda onu tupraqqa və öz xalqıqı boğan yalqulluq muhabbətinin yilincab turduğallıqını təkidləb ötdi. Örmək televizor köyüçülü. Yuqurda Dunya Uyghur Qurultiyi Toru Televiziyesi Kündilik xəvərlər pirugrammisini diqqətinizə sunduq. Keyingi qatımlıq pirugrammisi görüşəyli. Görüşçü aman boğaysılar. Xeyir oxuş.